50 nəfər yad insan qaranlıq bir otağa bağlanır və oyun oynamağa məcbur edilir. Sonda yalnız bir nəfər həyatda qalacaq. Hər kəsin ayağında qırmızı dairə var. Oradan çıxıb oyunu tərk etməyə çalışan hər kəs birbaşa cərəyan tərəfindən öldürüləcək. Hər 2 dəqiqədən bir kimin öldürülməli olduğuna səs verməlidirlər. Səs vermə əl hərəkətləri ilə yerdəki oxu idarə etməklə həyata keçirilir və ən çox səsi toplayan adamı dərhal cərəyan vuraraq öldürür. Heç kim səs verməsə sistem özü təsadüfi bir insanı seçib öldürəcək. Oyunun qaydaları sadə, lakin qəddardı. Bir neçə dəqiqədən sonra bir neçə nəfər öldürüldü və sonra bir gənc hamını qozalara səs verməyə çağırır. Onsuz da onların həyatda yaşamağa vaxtları az qalıb. Bəziləri bunun əleyhinə çıxır, bəziləri isə tərəfdarı olur. Amma sonda ən yaşlı adam ən çox səsi toplayıb öldürülür. Sonra qozalar bir-birinin ardınca ölür, amma bir müddət sonra sual yaranır ki, neçə yaş qoca sayılır. Çünki növbəti sırada cəmi 50 yaş olan bu qadındır və o öldükdən sonra növbəti insan 40, hətta 30 yaşlarında olan biri olacaq. Orta yaşlı insanlar çoxluq təşkil etdiyi üçün bir çox insan buna qarşı çıxmağa başlayır. Amma egoist gənc yenə də insanları inandırmağa çalışır. Nəticədə isə ən çox səsi toplayıb öldürülən gəncin özü olur. Razılaşaraq hər kəs öz sağındakına səs verdi. Bu adam isə razılaşmanı pozaraq hamilə qadına səs verir. Bunu görən oğlan isə səsini həmin adama verir. Bərabər qalıb yenidən səs verməyə gedirlər və adam ən çox səsi toplayıb öldürülür. Sonra bu oğlan özümüzə səs verə bilmiriksə yalnız bir nəfərin həyatda qalacağını və sonra 2 nəfər qalarsa onların birinin səs vermədə iştirak etməyib özünü digər üçün qurban verməli olacağını deyir və oğlan hamilə qadının və ya balaca qızın həyatda qalmağını istəyir. Bu adam isə özünün də yaşamaq haqqının olduğunu deyir və beləcə insanlar iki qrupa ayrılır. Özünü hamilə qadın və ya balaca qız üçün qurban verənlər və özlərinin də yaşama haqqının olduğunu deyərlər. Hər iki qrupdan insanlar bir-bir səs vermədə öldürülür. Sonda hamilə qadın və balaca qızdan başqa 2 nəfər və oyunun başından bəri heç vaxt səs vermədə iştirak etməyən bu kişi qalır. Bu adam əvvəlcə sakit duran və səs vermədə iştirak etməyən kişini çıxartmaq istədiyini deyir. Hər kəs razılaşır, amma cavan oğlan və hamilə qadın sonda adama səs verib əvvəlcə onu öldürürlər. Sonra isə digər sakit dayanan kişini. Beləliklə sona 3 nəfər qalır və balaca qız hamilə qadını həyatda saxlamaq üçün dairədən çıxacağını deyir. Oğlan isə səs vermədə iştirak etməyəcəyini deyir. Vaxtın bitməyinə saniyələr qalanda balaca qız dairədən özünü atır və bu anda oğlan səsini hamilə qadına verir və hər ikisini öldürür. Sona qalan oğlan olur, amma oyunun bitmədiyini görür. Ondan başqa heç kim qalmamışdı, amma səs vermənin hələ də getdiyini və özünün də həyatda qala bilməyəcəyini düşünür. Vaxt bitir və bu anda sistem bu oğlan ilə başqa birinin səs vermədə bərabər qaldığını göstərir. Oğlanın bərabər qaldığı isə hamilə qadının bətrindəki uşaq idi. Oğlan səsini bətindəki uşağa verir və həyatda qalıb çölə çıxmağı bacarır.